Bismillahirrahmanirrahim ve bih nestein ve sallallahu ala seyidina ve nabiyina Muhammed ve alihi tayrin. Salam aziz ve hormetli musallmanlar, aziz ehlibeyt sevarlar. Bildiyiniz kimi bizim bəhsimiz İslam əkaidləri və inancları barəsindədir. Biz seyyidlik bu dərslərdə Quran və ehlibeyt alayhumussalamun çalamları əsasında bir dövrə Əqaid ilmi inanclarımızı siz əziz dostların nəzərinə çatdırırıq. Biz keçən dərsimizdə ə Usuliddin elminin əhəmiyyətinə işarə etdik və həmçinin işarə olundu ki, Usuliddinin Usuliddin elminin başqa bir adı kəlam elmidir və başqa bir adı əqaid və ehtiqadatdır və müxtəlif adlarla ə, İslam alimləri kitablar yazmışdır. Və həmçinin işarə olundu ki, baxın məaşə İslam dini bütün elmlərə əhəmiyyət verir, amma bunların kənarında ən önəmli bildiyi elm yalnız və yalnız üç elmdən ibarətdir. Onlardan biri həmin usul-i din elmi, ikincisi əhkam və şər'i hökmlər elmi və üçüncüsi əxlaq elmidir. Və biz keçən dərsimizdə usuliddin kəlməsinə işarə etdik. Usuliddin, yəni dinin əsasları və dinin kökləri. Din kəlməsi də lüğətdə dedik ki, 3 mənalığa gəlmishdir. Onlardan biri itaat, ikincisi cəza və üçüncüsi də şəriət mənasındadır. Bu dinin lüğəti mənası idi. Amma dinin terminoloji mənası din, yəni bir mənalı şəkildə tərif edilməmişdir. Böyük dinşünaslar dinin müxtəlif şəkildə tərif etmişlər, amma biz o təriflərdən ki, bizim dərslərimiz də elə o tərif əs əsasında olacaqdır. E, əllami Cəvadi Amulinin bir tərifinə işarə etdik ki, buyurur: "Din ibarətdir cəmiyyəti idarə etmək və insanları mənəvi baxımdan təkamülət çatdırmaq üçün inanclar və əxlaq və həmçinin qanunlar toplusundan" Yəni o qanunlar etdi, o əxlaqlar etdi, o hökmlər etdi ki, insanları mənəvi baxımdan təkamülə çatdırmaq üçün Allah tərəfindən nazil edilmişdir. Həmçinin cəmiyyəti idarə etmək üçün bu qanunlar etdi Allah tərəfindən nazil edilmişdir. Bu qanunların, bu əxlaqın, bu əqidənin toplumuna biz din deyirik. Lakin bizim bugünkü dərsimizin mövzusu budur ki, bu usuliyyət din necədir? Hansılardır? Baxın, usuliddin deyəndə, deyə yəni dinin əsasları e, bu iki mənada nəzərdə tutula bilər. Bir ümumi mənada dinin əsasları bu mənada ki, hər bir şey ki, Allah Mütal tərəfindən göndərilmişdir peyğəmbərə, peyğəmbər vahy əsasında insanlara çatdırmışdır. Bizim vəzifəmiz budur ki, bunlara iman gətirək, bunlara inanaq və bunu biz etiqadımız kimi qəbul edək. Bu üsuliyyətin ümumi mənanadadır. Baxın Allahutaal Qur'anın e, Bəqərə surəsinin 285-ci ayəsində belə buyurur. Əuzu billahi minəşşeytanir rəcim. Əmənər rasulə bimə unzila ilayhi min rəbbihi vəl mu'minun kullun əmana billahi və məlailəkatih və kutubihi və rusulə ala ayən davamı da vardı. Allahutaal buyurur ki Allahın rasulu Allah tərəfindən ona nazil olunmuş bütün şeylərə iman gətirdi. Həmçün müəminlər, müəminlər iman gətirirlər Allah'a, Allahın mələklərinə, Allah tərəfindən nazil olunmuş kitablara və Allahın göndərdiyi peyğəmbərlərə. Üsuliyyətinin bir ammənasıba gələn ümumi bir mənası var. Bu mənada imanın mütəəlləqatı, yəni biz nəyə iman bəstəməliyik? Bunlar çox şey olur. Və Allah'a iman gətirməliyik. Allah-a etiqadımızdır. Tohidi qəbul etməliyik. Allahın necə deyirlər, birliyin. Əlbəttə bu haqda biz geniş tanışacağıq. Bütün peyğəmbərlərin peyğəmbərliyini qəbul etməliyik, Me'ada iman gətirməliyik. Allah tərəfindən nazil olunmuş səmavi kitablara iman gətirməliyik və bunlar arasında heç bir fərq qoymamalıyıq. İlahi mələklərə, qeyb alamına və bu kimi Allah tərəfindən elə bu baxımdan da imanın tərifində bəzən deyirlər ki, iman budur ki, Kullu ma ca'abihi'n nebi, yəni insan etiqad bəsləsin, inanc bəsləsin. Nəyə? Hər o şəhsi peyğəmbər gətirib. Yəni vəhyi əsasında Allahutaala-dan bunu tələqqi edib, qəbul edib və insanlara çatdırıb. Bizim vəzifəmiz budur ki, buna iman gətirək. Bu imanın, yəni usuliddinin ümumi mənası, usuliddin deyəndə dinin əsasları, yəni bütün inanclarımız. Bura bədə də da daxil ola bilər. Bura rəcət də qəbul daxil ola bilər, bura məktəbiyyət mövzusuna da daxil ola bilər. Bunlar burada mələklər bəhsi vardı. Yəni gheyb aləmi və ayələrin müxtəlif ayələrdə bu mətləblərə işarə olunub. Amma bizim bəhs etməyi istədiyimiz mövzu usuliyyətin ümumi mənasında deyil, bəlkə usuliyyətin ikinci mənasıdır ki, burada ancaq və ancaq 5 dənə usuliyyət nəzərdə tutulur ki, bizim dərslərimiz bu 5 əsl əsasında olacaq o olacaqdır. Onlardan biri təvhid, ikincisi ədil, üçüncüsin nübubbət, dördüncüsü imamat, beşincisi isə məadddir. Elə görürsüz bizim də atalarımız, analarımız əvvəlcədən uşaqlıq vaxtdan bizə demişdirlər ki, usuliyyət din 5-dir. Bu usuliyyətin necə deyirlər, xüsusi mənasıdır. Biz ikinci mənasını qəbul edirik və necə deyirlər, bu haqqda danışacağıq. Amma burada bəhs etmək istədiyimiz mövzu budur ki, Nəyə görə Usuliddin 5 dənədir? Əgər bir nəfərdirsə ki, 4 dənədir, bir nəfərdirsə ki, 3 dənədir. Bunun dəlili nədir? Meyarı nədir? Biz baxanda görürük ki, bəzi alimlər ümumiyyətlə Usuliddini 3 bilirlər. Yəni kitablarında qeyd olunmuşdur. Hətta Usuliddini 4 bilən də vardır. Mən nümunə olaraq e, Şeyx Səduğun Əl-Hidayə kitabının 4-cü səhifəsində bir mətləbi qeyd edir ki, buyurur ki, orada bizim usuli dinimiz 4 dənədir. Onlardan məadı gətirmir. Məad bəsini gətirmir. Təvhidi gətirir, ədli gətirir, nubuvvəti gətirir, imaməti də gətirir. Amma məadı gətirmir. Deyir usulün 4 dənədir. Nəyə görə bunu gətirmir? Yəni Şeyx Saduq Məad bəhsin Usuliddindən bilmir, təbii ki, Usuliddindən bilir. Nə üçün bəs buyurur ki, Usuliddin 4 dənədir məadı zikr etmir? Səbəbi budur ki, ümumiyyətlə məad bəhsi ədil bəhsinə daxildir. Ədil bəhsinə, ədalət bəhsinə daxil olduğu üçün onu müstəqil olaraq qeyd etmir. Amma nə üçün daxildir? Buyururlar, Şeyx Saduq buyurur ki, Allahın ədaləti əsasında məad isbat olunur. İnşallah biz gələn dərslərimizdə məad mövzusunda e, bəhs etdikdə biz işarə edəcəyik ki, e, əqli baxımından məadı isbat etməyin müxtəlif yolları var. O yollardan biri də e, Allahın ədalətidir. Yəni əgər Allahın ədalətini biz qəbul ediriksə, təbii ki, məad aləmində, axirət aləmində biz qəbul etməliyik. Ona görə adaləti bəhs etdikdən sonra müstəqil olaraq məadı Usuliddindən müstəqil olaraq bilmir. Əlbəttə bu Şeyx Səduqunun öz nəzəridir, amma bir çox alimlər, o cümlədən Şeyx Tusi özünün müxtəlif kitablarında, məxsusən Ər-Rəsailul Əşr kitabının 103-cü səhifəsində buyurur ki, bizim Usuliddinimiz 5 dənədir. Yəni o cür ki bizə öyrədiblər Şeyx Tusumun sərihən, yəni açıq aydın şəkildə öz kitabında qeyd etmişdir. Mən Şeyx Tusunun e, Ər-Rəsulə Əşr kitabında yazdığı cümləni də qeyd etmişəm. Şeyx Tusu buyurur ki, əgər bir nəfər sizdən soruşsa ki, iman nədir? Əvvəl imanı nə olmağın açıqlayır. Siz onun cavabında deyin ki, iman hüvə tәsdiqü billah. İman budur ki, insan Allahı təsdiq etsin və bir rəsul, Allahın rəsulunu təsdiq etsin və bima zaə bihi rəsul və əimə. Yəni Allah və Rəsulun qəbul etdikdən sonra hər o şey ki, Allahın rəsulu və Allahın haqq qulan canişinləri, yəni məsum imamlar gətiriblər, ona iman gətirmək, onu təsdiq etmək. Bu imanı məna etdikdən sonra buyurur ki, kullu zalika bidəlil və bunların hamısı da dəlil üzündən olmalıdır. Belə deyir ki, çorçorana deyək bəli, Allah vahiddir, Allah əhəddir, Allahın şərxi yoxdur. Çorçoranı qəbul olunmaz. Buyurur ki, kullu zalığa biddalil lo bittaqlid. Bunların heç birisi təqlid üzündən olmamalıdır. Bu barədə biz geniş danışacağıq gələndərslərdə. Aya usuliyyətini biz təqlid üzündən qəbul edə bilərik, yoxsa qəbul edə bilmərik. Məşhur nəzər budur ki, usuliyyətində təqlid eləməyi düzgün deyil. Hər bir insan özünün savadı qədərində, özünün ağlının dərç etdiyi qədərində gərək inanclarını dəlil üzündən isbat etləsin. Əgər zəyif də olsa belə. Bunları dedikdən sonra Şeyx Tusi Rəhmətullah Teala Əley buyurur ki, "Vəhu və muraqqabun əla xamsəti ərkanin." Bu isuliddin 5 dənə üçün əsasındadır. Mən Ərəfəhə fəhvə müəmin. Hər kəs bu usuliddini, yəni 5 dənə usuliddini İman gətirərsə, tanıyarsa, ona mərifət olarsa bu möməndir. Bu usuliddin neçədir? Şeyx Tusî bir-bir şöhrə edir. Vəhiyyə o usuliddin ət-təvhid, təvhiddir. Vəl-ədil Allahın ədalətli olmasını qəbul etmək və nubuvvə peyğəmbərlərin peyğəmbərliyin qəbul etmək, vəl-imamə imamət bəssi, vəl-məal və məad bəssi. Görürsünüz ki, Şeyx Tusî rəhmətullah təala əleyh açıq-aşkar şəkildə usuliddin 5 dənə olmanın qəbul edir. Əlbəttə. Burada bir məsələyə də işarə edim e, və mühüm məsələlərdən biridir. Usuliddin biz deyirik ki, 5 dənədir. Amma dinin əsılları ki, bütün peyğəmbərlər, hətta İslam peyğəmbərindən öncə e, bütün peyğəmbərlər bizlər, yəni insanları dəvət ediblər, o 3 dənə şeydən ibarətdir. İşarə olunduğu ki, təvhid, nubuwwət və məat. Amma imamət və adl bəhsin demə olar ki, müstəqil olaraq bəhs olunmuyor. Bunu ayə biz nə üçün usuliddin deyirik? Bəli, bizim alimlərimiz buyururlar ki, əsl usuliddin 3 e, olsa da belə bu 2 dənə, yəni imamət və ədil bəhsi önəmli olduğu üçün bizim alimlərimiz bunu usuliddindən hesab edirlər və 5 dənə qeyd edirlər. Baxın, usuliddin əsl mənada 3-dür. E, Təvhid, nubuwwət, ədil Allahcim bu iki bəhsin ədalət və e, imamat bəhsi önəmli olduğu üçün bizim alimlər Şeyx Tusidən tutmuş günün indisinə qədər buyururlar ki, usulüddin beş dənədir. Burada bir mətləbədə işarə edim, o da usuliddinlə usuliməzəhbin fərqidir. Bəzi şeylər vardır ki, dinin əslidir. Dinin əslidir, yəni əgər bir nəfər bunu qəbul etməsə dindən xarici olurlar. Din dairəsindən, İslam dininin dairəsindən xarici olurlar. Əgər bir müsəlman Allah eləməsin, Allahın birliyini inkar elədi, Allahı inkar elədi, Əziz Peyğəmbərimizin peyğəmbərliyini inkar etdi, məadı inkar etdi, belə bir insan İslam dairəsindən çıxır. Buna müsəlman demək olmaz. Bu artıq murtədddir. Bunun fiqi baxımından da özünə məxsus hökmləri vardır. Amma usul-i məzhəb, o əsillərə deyirlər ki, o inanclara deyirlər ki, əgər bir nəfər Bunu qəbul etmədi, inkar etdi, bu İslam dairəsindən çıxmaz. Bəlkə bu müsəlmandır, lakin məzhəb dairəsindən çıxar. Bunu artıq Əhlibeyt davamçısı deməyi düzgün olmaz. Məsələn, inşallah gələ dərslərdə biz işarə edəcəyik rəcət məsələsi. İmam Sadiq (ə) istifadəlan buyurur ki, hər kəs rəcətə inanmasa, biz Əhlibeytdən deyil. Vardı hal-hazırda müsəlman məzhəblərindən bəziləri rəcəti qəbul etmirlər. Biz bunlara deyə bilmərcünüz müsəlman deyilsiniz, rəcəatı qəbul etmirsiniz. Yox, bunlar müsəlmandır. Lakin rəcəəti qəbul etmədiyi lər üçün əlbəttə rəcəətin nə olması barədə gərək biz geniş danışaq. Amma rəcəətə rəcəəti qəbul, qəbul etmədiyi lər üçün biz bunlara deyəcəyik ki, e, məsələn, Əhləbeyt davamçısı deyil. Bu məsələ müsəlman olduğu halda artıq buna Əhlibeyt davamçısı demək düzgün olmaz. Və yaxud da bir nəfər gəlib bədanı inkar eləsin. Və yaxud da bəzi e, necə deyirlər, Şiiə məktəbinə aid olan e, inanclar qəbul etməsə, bu müsəlman olduğu halda artıq bizim məzhəbdən xariç hesab olunur. Bu çox önəmli bəsdir ki, insan gərək Usuliddin-in nəçə olmağın bilsin? Usuli məzhəb nədir? Usuliddinlə usuli məzhəbin arasında nə kimi fərqləri vardı? Bunu görə insan dərk eləsin. Bəs buna əsasən bir usuliddin var və bir usuli məzhəb var. Usuliddin demək olar ki 3 dənədir: təvhid, nubuwwət və məad və bunun zimnində ədalət və imamət bəhsinin əhəmiyyəti olduğu üçün bizim alimlərimiz qədim vaxtdan buyuru bunlarşı usuliyyətin 3 yox 5 dənədir. Bəs biz usuliyyətini 5 olaraq qəbul edirik və bu dərslərdə hamısından biz bəhs edəcəyik. Əvvəl Allah şünasıdıq, tohid bəhsi, tohid bəhsindən sonra ədalət bəhsi, ədalət bəhsindən sonra nubuwwət, nubuwwətdən sonra imamət, imamət bəhsindən sonra məat barəsində biz inşallah geniş surətdə danışacağıq. Əlbəttə bizim artıq vaxtımız sona yetir. Mən bir məsələyə işarə edim. Bunu geniş sürətdə gələn dərsimizdə inşallah bəhs edərəm. O da budur ki, baxın, hər bir şeyə başlamamışdan öncə gerək onun əhəmiyyəti barəsində danışaq. Biz hal-hazırda vaxt qoymuşuq. İsteyir üsuliyyətdən barəsində tədris edək və siz əzizlərdə üsuliyyətdin dərslərindən istəyirsiniz qulaq asasınız. Nə üçün biz din barəsində danışmaq üçün vaxt ayırmalıyıq? Bu barədə arışdırmaqın sizə, bizə nə kimi faydası var? Nə önəmlidir ki, biz vaxtımızı necə deyirlər, cəvan çaqlarını ayıraq, ömrümüzün ən gözəl vaxtlarını ayıraq, bu haqqda düşünək, danışaq, söhbət edək, siz də qulağınız. Bunun əhmiyəti nədir? Yəni zərurət hardan doğur ki, biz gərək din barəsində araşdırma axtaraq. Bunun zərurəti hardadır? Bu baxımdan Mən Quran ayələrinə işarə etmədən, hədislərə işarə etmədən əqli baxımdan ucdəçi alimlərimiz öz kitablarında qeyd ediblər. İsbat edəcəyik ki, usuliddin barəsində bəhs etmək, dinlər barəsində, xüsusilə haqq din barəsində araşdırmaqlıq əqli baxımdan vacibdir. Onun bir dərli dəf zərəri mümkündür ərəb dilindədir yəni ehtimal olunmuş zərər insan gələ özündən uzaqlasın ağılı bir dənə hökmdür ki insan harda ehtimalı verir zərər var orada gələ nə eləsin özü ehtiyatlı davransın özünü o ehtimal olunmuş zərərdən uzaqlaşdırsın İkinci dəlil adı budur ki, vücubu şükrümünüm. Yəni nemət verənin şükrün əmələ gətirməli ağlı baxımından vacibdir. Bir də hər bir insanın fitrətən haqq tələbidir. Haqq tələbidir. İstər istəmə hər bir insanın zehnində beləsür suallar vardı ki, mən hardan gəlmişəm? Hardiyam? Hara gedəcəm mən? Kim gətirib bu kimi suallar vardı ki, əgər biz bu sualların borəsində araşdırmasaq istər istəməz o fitrətdəki vardı gerə biz haqqındalıycı olaq. O fitrətin sözünə biz qulaq asmamaşıq. Əlbəttə bu qısa və icmalı şəkildə idi. Gələn dərslərdə inşallah bunların hər bir təkcəti -tək barəsində geniş danışacağıq. Hamınızı Allah'a tapşırıram. Vəsalamun aleykum və rəhmətullahivə bərakatuh.